Sox çile. Peysel. Sox ha. Gandon oğlu Gandon. Nere normal ekran Peyser bilər. Harda Peyser var koşursuz burada olmaz ki kaka. Normal adam koşunda zarafat eləyək deyək gülək. Ana Peyser koşursuz burada. Siz söyləşirsiniz. Abi saçlar da belə çalalısan. Mən sənə də. Soğan belə çalalısan bu ağzına. Oğlum. Sənin nəslinin ağzını sikim. Promoy var yoxmu sikim. Deyirəm batan deyəm. Gəl mənim var yoxunu sikim. Efendim sen kaçmıyor. O dodaklarına bak. Amca emeğinin dodaklarına bak. Alın. Amca emmem. Kemal sen o. Var yokun döşünen bir şey. Kürt oğlu. Arzu. Var bir şeyle Arzu. Dındır oğlu. Bir daha bir an olmuş Allah 7000 adam var. Emrah'a da mədəf oğlu. Vaksın zahmet olmasa. Mən Allah'ım da olsun məni hiss eləmirlər. Canla canla bir Əmrah, Əmrah nə oldu? Bə deyəsən belə güclü gəlir, belə güclü gələcəklər.